Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yer kürəsində güclü maqnit qasırğası 3-cü gündür davam edir. Onun təhlükə səviyyəsi son sutka ərzində azalmayıb. Oxu24.com xəbər verir ki, bu barədə Rusiyanın akademik Fyodorov adına tədviqi Geofizika İnstitutunun məlumatında deyilir. Kosmik havanın monitoringi məlumatlarına əsasən yerin maqnit sahəsinin pozulma dərəcəsi G3 səviyyəsində qalmaqda davam edir. G3 səviyyəsində yer kürəsində rabitə ilə bağlı problemlərlə yanaşı enerji sistemlərinin təhlükəsizlik sistemlərində yanlış həyəcan siqnalları qeydə alına bilər. Yağ transformatorları qaynaya bilər. Həmçinin G3 səviyyəsində isə orta enliklərdə qütb parıltıları müşahidə edilə bilər. Qeyd edək ki, maqnit qasırğaları meteorsiz insanların səhhətinə mənfi təsir göstərir. Bunun təsirini yaşlılar, hamilə qadınlar, eləcə də xroniki xəstəliyi olanlar daha çox hiss edirlər. Belə günlərdə baş ağrısı, baş gicəllənmə, ürək bulanma, əzələ və oynaqlarda ağrı və yuxusuzluq halları baş verə bilər.